İşte, şayet dünyaya geldiniz, asla darılmayın. Bir oyuna başladınız ki, bu oyunu güzel oynamalı. Sevməli, nifrət etməli, bəzən gözlərinizi qapayıb içinizdəki boşluğa qulaq kəsilməli. Orada nələr var? Bir bilsəniz, eşqlər, ayrılıqlar, bir qadının parçaları. Yəni, nə yüklədinizsə oyun saatlarında o. Aman, aman, Allaha əl vurmayın. Qoyun öz bildiyi kimi yaşasın öz yoxluğunda. Elə belə sual vermədən, bir söz soruşmadan paralel dünyalarınızı sürdürün. Əgər durub günah işləsəniz, misal üçün, bir qəhvəxanada 100 qram gillətsəniz, sizə bir söz deyən mi var? Yəni içinizin burxulduğu bir saatda tutalım, çox sevdiyiniz biri sizi tərəziyə qoyub satmağa girişəndə, həyatın boz divarları, yolunuza sallanan ağacları, dayanacaqdakı sanki avtobus deyil, ölümünü gözləyən qocaları ilə gözəldir. Biraz gözlərinizi qıyıb baxsanız, gün vurmuş bu ticarət səksində çox şey var. Bir bıçaq alın özünüzə, üstündə burağacı, qayçısı olanlardan. Hər şeyə yarasın. Həm bığlarınızı düzəltməyə, həm də şüşə ağzı açmağa, həm də lazım olsa damarınızı kəsməyə. Nəysə, həyatla dolu olmalısan madəm bu dünyaya gəldin. Bir an geriyə baxmamalı, baharı əldən buraxmamalı, eşqə düş və çıx bəyaz qollarla çevrələnmiş bu girdabdan. Heç bir söz soruşmadan sevməli. Bir də heç bir kimsəyə sızdırmadan içindəki o boşluğa bir ad uydurmalı. Orada, o boşluqda ki sən Allahın yoxluğu içərisindəsən. Nə ev var, nə qadın. Adını belə unutmusan bu boş zamanın. Şəhərə çıx, insanlara qarış, madəm ki dünyaya gəldin, saatını açıb bir daşın üstünə bıraq. Qoy zaman öz bildiyi kimi axsın, içdiyin suya, çəkdiyin tütünə, attığın qadına burnunu soxmasın. Getsin özünə başqa bir hərif tapsın. Kim istəyirsə öz məhbəsində saxlasın. Bir həyat ki, yalnız boşalınca mənalanır. Biraz da mənasız yaşamalı. Madəm ki həyat oyundur, bu oyunu gözəl yaşamalı, gözəl oynamalı, gözəl oynamalı.